Come, let's play. Eleyecek de diyecek. Ay kız ne eleyecek ne de diyecek. Eleyecek. Ay kız sana deyirəm ne eleyecek ne de diyecek. Deysen eleyecek. He. Eleyecek deysen. Eleyecek. Yaxşı ne deyirəm. Gel mərcikəli. Neden? Neden? Puldan. Ah bir sənə var. He. Soğan olsun, nağd olsun. Mən pulu çətin səndən alam. Gel belə eləyək. Demək belə. Demək mərcikəli neden? Əgər işdi şayet. Sən deyən olsa. Sən deyən olsa. Mən sənə qəşək bir qonaqlıq verirəm. Yox, işdir, əgər mən deyən olarsa, onda sən mənə mənim sevdiyim ətri alırsın. Yaxşı. Birlikdə şov başladı. Xoş gördük sizləri. Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Hə, deyirəm, durmadan, dayanmadan qonaqlarımızı dəvət edək. Dəvət edirik bura idmançımız Murad Hacızadəni. Buyursun bura. Şəlalə, hə. Gəl, arzu tutaq. Tutaq da. Ay, yox. Sən arzu tuta bilməyəcəksən. Niyə tuta bilməyəcəm? Ay, qız, indi gələndə biləcəksən də niyə tuta bilmirsən? Dəvət edirəm bura, çəkidən ağır, sözdən ağır. Nə deyimi, elə hər bir hərəkətində ağır olan bizim sevimli bəstəkarımız və gözəl aranjmançı Arzu Abbasovanı. Ay qız, neçə günə məşq edirəm. Soyadın düz dedin. Düz dedin, düz dedin. Dəvət edirik indi bura. Sehirbaz, yaraşıqlı oğlan Süleyman Məmmədov. Buyursun bura. Hə, deyirəm ki, ay Süleyman, mən zatən ceyranam. Amma sən şəlaləni dovşana çevirə biləcəksən. Çətin işin yəqin ki, öhdəsindən gələnmərəm. Süleyman, ay Süleyman. Sən dovşan gətirmisən də ceyran xəbəri olmasın. İndi seyir eləyərik görək demək. Elə eləyərsən ki, atarsan onun üstünə. Baxaq da görək nə olacaq. Hə, qoy sürpriz olsun. Bilmirəm də, bilmirəm biz bu xanımı niyə işə götürmüşük. Kimi deyirsən? Ay qız, prodüseru. Hə? Səkinə xanımı. Hmm. Ay qız, bax bu, həmən bu adamı çağıranda, mən ona dedim ki, ay bacı, qoy qalsın, bunu mövsümündə çağır. Yəni ki, qarpısı mövsümündə çağır da. Eşitmişsən də, yəqin ki, deyirlər, bir əldə iki qarpız tutmaq olmaz. Bax, bu yalan söhbətdir. Mən sənlə mərcə gəlirəm ki, bax, mərcə gəlirəm ki, bu oğlan istəsə, əlində üç qarpız tutar. Biri mənim, biri sənin, biri də bizim prodüserimiz Səkinə xanımın. Təbii ki, bunlar bir zarafat idi. Deyirəm, dəvət edək bura həm meyxanaçı, həm müğənni. Yəni, deməksin ki, şalala, mərcə dursa, heç də müğənnilərdə pis oxumur. Yəni, yarlı yaraşıqlı, Sabirabaddan gələn pərvizi. Mənim ömrüm, günüm, yarım Bir ömür sən ol yanımda Bir ürək var tək sənə möhtac Tut əlimdən, qal yanımda Ey mənim ömrüm, günüm, yarım Bir ömür sən ol yanımda Bir ürək var tək sənə möhtac Tut əlimdən, qal yanımda Sən nə dərsən de gözüm üstə Təki məndən kənar olma Başın yat yar dizim üstə Təki məndən kənar olma Sən nə dərsən yar gözüm üstə Təki məndən kənar olma Qoy başın yat yar dizim üstə Təki məndən kənar olma Sənsiz yar həyat olmaz Səni bir
istəsəm ey gül, dəli könlüm bil rahat olmaz. Həyatımdan sən uzaq olsan, mənə sənsiz yar həyat olmaz. Səni bir gün görməsəm ey gül, dəli könlüm bil rahat olmaz. Sən de gözüm üstə, təki mənlən kənar olma. Qoy başın yat yar dizim üstə, təki mənlən kənar olma. Sən nə dərsən yar gözüm üstə, təki mənlən kənar olma. Qoy başın yat yar dizim üstə, təki mənlən kənar olma. Təki mənlən kənar olma. Sən nə dərsən yar gözüm üstə, təki mənlən kənar olma. Qoy başın yat yar dizim üstə, təki mənlən kənar olma. Sən nə dərsən de gözüm üstə, təki mənlən kənar olma. Qoy başın yat yar dizim üstə, təki mənlən kənar olma. Sən nə dərsən yar gözüm üstə, təki mənlən kənar olma. Başın yat yar dizim üstə, təki məndən kənar olma. Bəylərimiz razı olar da, içlərində bir dənə xanım var. Şəlalə, Mərç. Deyirəm, çox, çox ağır mövzudur. Mərç. Mərçdən ötürü nələr baş verir? Kim qalxıb, kim inib? Kimin başına nələr gəlib? Bu çox böyük bir mövzudur əslində baxanda. Düzdür, həmişə mərc zarafatdan başlayır. Amma axırda böyüyür, böyüyür, baxır daha haralara kimi gedir. Yəni, biz mərc edib bir gündə hər şeyimizi itirə bilərik və yaxud da ki, biz mərc edib nəyisə qazana bilərik. Mərc bəzi insanlarda adət halını alır. Bəzi insanlar boşluqdan bilmirlər, neynəsinlər, hər şeydə bir qulpaq darırlar, onun üçün də mərc gəlirlər. Bəzi insanlar da özlərinə inanırlar, güvənirlər, mərc gəlirlər. İndi bu necə olacaq, necədir? Bax, bunu sizinlə bərabər çözəcəyik. Murad, mərc daha çox idmançılar arasında olur. Yəni, idmançıların azarkeşləri arasında olur. Kimisi qızıl aparacaq, kimisi uduzacaq. Məhz siz necə mərcə girmisiniz? Əlbəttə, amma mən belə mərc etməyi xoşlamıram. Əgər bilirəm ki, həqiqətən də doğruyamsa, onu da mərc eləyirəm, amma... Belə özümə əmin olmadığım halda heç vaxt mərcə girmirəm. Çünki uduzmağı sevmirəm. Bu idmançılar yüz ölçüb bir biçirlər. Bir xanım kimi deyirik ki, yol sizindir də bu oyunda. Buyurun. Hə, ay Arzu. Bayaqdan Şalali ilə mərcə gəlmişik. Şalali deyir ki, Arzu elə bir qızdır ki, o harada varsa bütün sualların cavabını bilir. Elə ona görə onun bu oyunun yaxsı yerin altındadır. Bunu mən demirəm, Ceyran, mən inanmıram Şəlalə söz deyə, yəni bu oyun söhbətini deyirəm, amma mərcə ola bilər. Çıxadacaqsan burada bir Azərbaycan filminin adını, sadınlar oyunu olaraq göstərəcəksən bunları. Göstər, görüm necə göstərirsən. Jimmy. Oyna, oyna. Öğrenirsen şunları Dövüşlü filmdi bir. Zita Gita. Nesel bir yaygın bu. Meyxanayla, şehriyatla bağlı bir şey değil mi? İdmançını hem gösterdi hem de ki öğrenini. Vaxt bitti. Onun, ya onun fərq eləmir, onun. Belə elədim, Azərbaycan məhəbbəti. Hə, Arzu. Ay can. Bir dənə rəqs eləyəcəksən bizim üçün. Ha, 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 ha.
xanım, deyirəm ki, bu arada Süleyman qalxır, bizə öz Fox nömrəsini göstərir. Bəli. When marimba rhythm start to play, dance with me, make me sway, like a lazy ocean hugs the shore, hold me close, sway me more, like a flower bending in the breeze, bend with me, sway with ease, when we dance you have a way with me, stay with me, sway with me. The dancers may be on the floor, yeah, but my eyes will see only you. Only you have that magic technique. When we sway, I go weak. I go so weak. I can hear the sound of violins long before it begins. Make me thrill as only you know how. So play me smooth, sway. Премиум.
belə deyək də, bu mərcdən məşğul olan kişilərdilər. İndi mən bilmək istəyirəm. Bax, bu kişilərdə bir adət halını alıb, bu kimisə yanında özünü göstərməkdir. Bax, mən hər şeyi bilirəm. Bax, mən buna mərc gəlirəm. Yoxsa bu özünə güvənç deməkdir. Özünə güvən deməkdir. Bu nədir? Mərc ümumiyyətlə bəyənilən bir əməl iş deyil. Bəyənilən əməl deyil bəli. Çünki ya mərcin axırı dava olur, ya mərcin axırı kimisə qəlbinə toxunmaq olur. Ümumiyyətlə yaxşı bir şey deyil. Mən də ona görə mərci ta uşaqlığımdan sevməmişəm. Düzdür demirəm, mərc eləməmişəm. Arada olur. O da dostlar arasında nəsə belə də, yəni müvəqqəti bir şey. Məcbur olursan, o elə vəziyyətə düşürsən ki, orada mərc eləyirsən. Yəni amma belə yəni mərc eləməyi xoşlayan bir insan deyiləm. Çox da mərc eləmirəm. 2 dəfə mərc eləmişəm bu axır vaxtlarda. Ola ki, yerimiz məlum. Yemək yeyəndə o da çox, indi açıqlamayacağım kim olub, çox yaxın bir insan olub. O da hələ özünə gəlmir. Dəvət eləyirik bura Süleymanı. Bir kişi binanın hündürlüyünə çıxır. O kişi intihar eləmək istəyir, yəni özünü öldürmək istəyir. Amma birdən yoldan kimsə keçir, bu kişi birdən deyir ki, mən özümü atmayacağım. Niyə? Vaxt getdi. Binanın komendantı da ola bilər. Yəni bu versiya da ola bilər. Və yaxud da ki... Bu versiya daha doğrudur mələ gəl ki. Süleyman, bir kişi binanın hündürlüyünə çıxır, özün atmaq istəyir oradan. Aha. Amma birdən necə olursa, atmır, yoldan kim keçir? Yoldan atmaq üçün hansısa səbəbkar keçir ya, ya da ki... Son versiyan nədir? Çünki bir dəfə qonağımız olanda bütün yerdəkilərin 5 qonağın 5-ini də sualına cavab verir. 5 qonaqda dayandıq. Romantik mahnının bu havasıyla arzudan bir gözəl ifa istəyirik. Kimlə indir
amma Fokus ilə bağlı mərc etmək mümkün deyil. Çünki bilinmir o qutudan nələr çıxacaq. Bəs sən necə? Kimlənsə mərc eləmsən indiyə kimi? Sehirbaz, yəni bu sənətlə məşğul olan insanlar, belə deyim də, kartdan fokuslar bilirlər. Və ən çox da kartda mərclər, oyunlar olur. Bu belə bir şeydir ki, mərc. Tutalım ki, mən özümə hər hansı bir kartı qarışdırıb 3 tuz və yaxud da nəsə verə bilərəmsə, bunun yəni əksi də ola bilər. Yəni mərc ən çox aparır mənim fikrimcə. Olubmu ki, kimləsə mərcə gəlmisən, demisən, bax bu qutudan bunu mən çıxardacam. Amma ya, mərcə girim. Ümumiyyətlə mərcə gəlməmişəm mən heç vaxt. Mərcin hiləsi də ola bilər. Yəni hiləyə düşə bilərəm. Ona görə mərcə eləmirəm heç vaxt. Gəl, gəl qardaş, gəl görək. Burdan bir filmin adını çəkəcəksən. O filmə ancaq özün baxacaqsan və pantomim olaraq himcimlə burdakiləri başa tutsalacaqsan. Murad, vaxt getdi. Qızmar günəş altında. Xəbərin olmadı. Oradan dedi, Süleyman da eşitdi, bax burada dedi. Əgər bizimkilər burada, bizim qonaqlardan əlbi olursa, bu deməkdir ki, bu birliklərinin uğurudur. Çünki hamı bizimlə birlikdə olmaq istəyir. Bilsən, Şəlalə, mən verilişdən gedirəm. Getmə, Ceyran. Ceyran, bura zəhmət olmasa bura gəl. Gəl bir dənə, bir dənə də sual ver yenə. Bax, mənim gözüm. Bizim tamaşaçılarımızdadır, şuluq tamaşaçılarımızdadır, dəcəl tamaşaçılarımızdandır, yerində deyən tamaşaçılarımızdandır. Mən deyirəm, əgər oradan kimsə deyərsə, durub burada yəni fikirləşin görün, jim eləməyə, sizin jim eləməyə həvəsiniz varsa yerinizdən deyin. Və oradan da boylanırlar. Mən operatorlarıma baxın. Ay Allah, ay qız, bunların hamısı fikir versən. Bu nədir? Birlikdə verişidir, çevirişdir. Başladıq. Toyuq ayda nə qədər yumurta verir? Baxır toyuğa. Nədir, nə qədər? Bəli. Ver çalabı deyə bilərsən. 15 filan belə. Vaxt bitdi. Rejissorumuzdan bir mahnı xahiş eləyək. Oyun havası. De görüm. Bum daqa daqa dum dum laqa daqa bum bum. Bura mənim məkanım, bura mənim yurdum. Öz regionumuza yığılıb ordum. Çünki gündəmdədir yeni uğurum. Bakıda, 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 Bakıda səsdir bu. Bakıda, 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 Bakıda tərzdir bu. Bakıdan aburana bağlanan həvəsdir bu. Bakı klublarında yeni nəfəsdir bu. Pul, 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 pul buraxır qızlara. Çabanlar güdür onları qalabaqara. Qan qaynayır iti burda sütur. Peki fasiləsiz tempi tut. Dur, tempi tut, sən tempi tut. Gəl tempi, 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 tempi tut. Dur, tempi tut, sən tempi tut. Gəl tempi, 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 tempi tut. My baby came down from Romania. She was a queen of Transylvania. But now we live in suburbia without any friends of us together. Bizdən gözəl bir mahnı istəyirəm. Aşıq oldum sənə, mən sən də mənə. İlk dəfə gələn zaman üz üzə biz. Elə möhkəm sevirik bir-birini. Gələrik qorxuram axır gözə biz. Bizi Allah qorusun. Sən mənim mələyimsən. Sevgiyim. Aldığım nəfəsimsən. Döyünən ürəyimsən. Sevgiyim. Təksən olsam bəsimsən. Sən mənim mələyimsən. Sən
yaşadan dünyada Sənin eşqin ilə döynür bu ürək Mənə sən yaşamaq eşqi verən Olmasan sən mənə dünya nə gərək Bizi Allah qorusun Sən mənim mələyimsən Sevgilim Aldığım nəfəsimsən Döynən ürəyimsən Sevgilim Tək sən olsam bəsimsən Sən mənim mələyimsən Sən, döynən ürəyim sən Sevgilim, tək sən olsam bəsim sən Bu təmiz sevgimizə and içərək Bağladıq bir-birinə qəlbimizi Sevgidir insanı xoşbəxt eləyən Bizdə daim yaşadaq sevgimizi Bizi Allah qorusun Sən mənim mələyimsən Sevgilim Aldığım nəfəsimsən Döynən ürəyimsən Sevgilim Tək sən olsam bəsimsən Sən mənim mələyimsən Mərkdir. Bax gələrsən, flankəs toya gedəcək, toyun bu zil yerində qalxacaq, düşə bilməyəcək. Və yaxud da ki, qoy özümə yer eləyim, görsənə mən nə ilərəm, bunu özünə mərc gəlir və gəlir bu aləmə, başlayır nə iləməyə, o əvvəl mərcdə fikirləşdiyini yavaş-yavaş yerdə yetirməyə. İndi ay arzu, deyil aslanın erkəyi kişisi olmaz. Acım. Sən də biləm ki, bu mərclər məkanındasan da, bəs arzu özü. Mərc gələrkən uduzubmu və uduzanda o uduzduğunu ödüyübmü? Həyatımda səhərdən yadıma salıram, 13 dəfə mərc eləmişəm. Onun 9-unu udmuşam, qalanda uduzmuşam. Mərcünün də ki, mərcdir, mən nə lazımca, qonaqlıqla belə deyək, başını bağlamışam. Pərviz, buyur bura, bura baxma, vaxtın getdi. Bütün gün boyu eyni sualı verib də təkrar-təkrar aldığımız sual hansıdır? Vaxtın gedir versiyalar bu de. Necəsən? İnşallah əcəm, ürəkdən işində ol. Mən burada baxıram. Bəli. Gözlə, görüm kim nə deyir. Mənə bax. Bax, mənə bax. Necəsən? Birinə onu versin, birinə ardasan. Ora baxma. Mənə bax. Bütün gün boyu eyni sualı verib də. Kimə versin? Fərqli-fərqli. Kimə versin? Bütün gün boyu eyni sualı verib, fərqli-fərqli cavab aldığımız sual hansıdır? Mənə bax. Mənim gözlərimə bax. Vaxtım bitdi, buyur. Son versiyam. Oralara bakma. Dedim de hemen necəsən, aralarda sən, oralarda Çox sən. Yaxşı yerlərdəyəm. Buyur Ceyran, cəzanı ver. Çünki səhv dedin. Qardaşım boyuna, boxuna uyğun bir rəqs.
də cəzamı çəkdiyə görə qardaşlara, xanıma təşəkkür edirəm, minnətdarım, çox sağ olsunlar. Siz də sağ olun da. Sağ olun ki, ayağınızı bir tərpətmədiniz, bir dili oynaya bilmədiniz o kinova dili. Vallahi oynaya bilmirəm, həqiqətən. Süleyman, səndən bir nömrə də istəyirik. In your eyes there's a heavy blue. Want to love and want to lose. Sweet divine, the heavy truth. What do I want? Don't make me choose. Do it, do it, do it.
at the club, we've been mobbing all day, drinking on some Rossi, chillin' on patrol, VIP stats, trapped with my crew. Look around the club, what do I say? Everybody rocking side to side to the beat, snapping knife fingers, bouncing to the groove. Süleyman, ne kadar dikkatle baktım, hiç de anlayabilmedim. Çünki bu illüziya sənətidir. İllüziya sənəti gözlə oxusun. Bəli, gözlə əlaqəli bir şeydir ona görə. İllüziya sənəti adamları aldatmaqdır. Belə deyək də, illüziya sözünün mənası yanlış görüntü deməkdir. Bəli. Mən əsasən gözlə əlaqəli bir şeydir. Bəli. Amma gör kör. Bəli, gördük. Qardaşın medalları. Bəli, Murad. Zəhmət olmasa, tamaşaçılarımıza bax bu medallar haqqında danışardın, məlumat verərdin. Hansı idman növü ilə məşğul olmusan, neçə dəfə dünya çempionumuz olmusan. Yəni, biz fəxr edirik ki, bütün ölkələrdə bayrağımızı göyə qaldırırsan. Mən 2007-ci ildən karate ilə məşğul olmağa başlamışam. Sümqatdır Afar Məmmədovun yanında, əməkdar məşqisi. 2013-cü ildən milli yığma komandanın üzvü olmuşam və belə-belə başlamışam yarışlara getməyə. Əsas ilk yarışlarımdan 2014-cü ildə komandalar arası Avropa üçüncüsü olmuşam və bundan sonra isə VKF növləri üzrə Dünya Kubokunda üçüncü yerə çıxmışam və daha da artıraraq 2015-ci ildə Dünya Çempionu adına layiq görüldüm və 2017-2018-ci illərdə Avropa üçüncüsü olmuşam. İnşallah aprel ayında Dünya Çempionatı var, ora hazırlaşırıq. Orada da çalışacağız ki, bayrağımızı yüksələrə qaldırıb dövlət himnimizi səsləndirək. İnşallah. İnşallah indidən sizə uğurlar çox və uğurlar. Çox sağ olun, təşəkkürlər. Valla heç bilmirik ki, vaxt vədə necə gəlib keçdi, amma bizim təşəkkürlərimiz var. Təbii ki, onları çatdırmalıyıq. Bəli. Bugünkü verilişimizin təşkilatı dəstəyinə görə Lyon Enerji içkisinə öz təşəkkürümüzü bildirir. Hər bir yerdə var, alıb içməyə dəyər, yorğunçuluğu aradan qaldırır. Lyon, yuxusuzluğa son. Aslanın erkəyi dişisi olmur. Bəli, Belçikanında, Belçikanında erkəyi və dişisi olmur, amma bu Belçika erkək. Bəli, növbəti təşəkkürümüz 7 dat Belçika tumlarındadır. Dəniz duzu ilə qovrulub, çox dadlıdır. Dostlarınızla, rəfiqələrinizlə haradasa oturub, söhbət eləyəndə, dərdləşəndə neynəmək lazımdır? 7 dat Belçika tumlarından çırtdamaq lazımdır. Çox münasibdir qiymətləri. Amma indi hal-hazırda digər bir münasib bir yerdən, münasib bir məkandan danışmaq istəyirəm və bütün xanımlara tövsiyə edirəm ki, həmin o münasib məkana gedəsiniz. Çünki çox münasibdir, yəni vaxt çox münasibdir bizə. Əgər tələsiriksə, inandırım sizi, çox qısa bir vaxt kəsiyində sizi elə hazırlayıb, sizi elə bəziyib, sizin saçlarınızı elə düzəldirlər ki, özünüzlə mat-mətəl qalırsınız ki, biz bu qədər vaxt itirmədik, yeri də çox asandır, tez-tez bizə yazırsınız ki, axı orada yerləşir, biz onu tapa bilmirik, çox asan bir yerdə yerləşir. İnşaatçılar metrosunun yaxınlığında Abbas Mirzə Şərifzadə 71, Ace Beauty, bax biz hər ikimiz saçımıza görə, təbii ki, Xəyalə xanıma, makyajımıza görə isə, təbii ki, Kəmalə xanıma öz təşəkkürümüzü bildiririk və bu arada biz Solmaz xanımın da zəhmətini və Gülnar xanımın da zəhmətini unuda bilmərik. Başda Sevinç xanım olmaqla hər birinə öz təşəkkürümüzü bildiririk. Bizim bir səhifəmiz var, birlikdə səhifəsi. Bax, burada olub bitənləri öyrənmək istəyirsinizsə, birlikdə səhifəsinə daxil olub like edirsiniz və bizimlə əlaqə saxlamaq istəyirsinizsə, nömrələrimiz bax, burada yazılıb. Bir də bu arada demək istəyirəm ki, əziz tamaşaçılar, bilirəm, bizi o dərəcədə çox sevirsiniz və biz o dərəcədə sizə canlı təəssürat yaradırıq ki, veriliş gedə-gedə biraz zəng edirsiniz və deyirsiniz ki, biz deyirik ki, Pərviz Sabirabadlı, Sabirabaddan qarpız bağışlayın, gözəl bir mahnı ifa eləsin. Amma biz deyirik ki, bu canlı deyil. Biz hal-hazırda Pərvizə deyə bilmərik ki, siz hansı mahnını istəyirsiniz və hansı mahnını sifariş vermişsiniz. Həmçin də Arzu xanım. Çünki bu veriliş çəkilir, çəkildikdən sonra efirə gedir. Bəli, sağollaşırıq. Gələn həftə yenə sizinlə görüşmək ümidi ilə. Amma, təbii ki, Arzu xanımın ifasından sonra. Elə Arzu xanım oxumağa başlamaz. Mən elə bu arada sizə deyim, sağ olun, gələn həftə yenə sizinləyik.